Dedilər ki, sən İlham Əliyevə niyə dəstək verirsən? İlham Əliyev zülm eləyib, İlham Əliyev məscidləri bağlayıb. İlham Əliyev onu, baxdın ki, bunlar hakimiyyət çevriş eləyib. Bunların məsələsi, bunlar hakimiyyəti devirməkdir. İran və uzantıları Azərbaycanda hakimiyyət çevrilişi etmək fikrindədir. Bu sözləri Kanal 13-ə müsahibəsində SMTV-nin rəhbəri jurnalist Cavad İsmail Bəyli deyib. O bir müddət əvvəl ona İlham Əliyevə dəstək verməsinə görə müxtəlif dairələrdən tənqidlərə məruz qaldığını deyib. Jurnalist onu da əlavə edib ki, əgər bu plan baş tutarsa, Azərbaycanın taliyi Suriya və İraqdan fərqli olmayacaq. Ona görə mən həqiqətən də təşəkkür edirəm Azərbaycan hakimiyyətinə. Azərbaycan dövlətin var olsun, sağ olsun və biz tamam gücümüzlə bu dövlətin arxasındayıq. Güneyli olaraq hər kəs mən izləyirəm də, hər kəs bunu deyir, hər kəs təsdiq edir və təşviq edir bu hakimiyyət. Mən özüm ara sıra Azərbaycan bu hakimiyyət tənqid edəndə mənim özümə yazırdılar ki, nə iş görürsən, eləmə. Bu problemlər var, o da düzələcək. Bunu mən illərdə, hətta mənə Cünas TV-də işləyəndən bunu mənə deyirlər. Amma mən sonra bildim ki, nələr baş verir və bunu mən son 2-3 ayda ki, bu İslam Qanquzi Azərbaycandan olan İranın o quyruqları, belə deyək, elə onların düz adı odur. Onlar gördüm ki, mənə hücumla, mən onlara sual verəndə ki, niyə məni söhürsünüz? Dedilər ki, sən İlham Əliyevə niyə dəstək verirsən? İlham Əliyev zülm eləyir, İlham Əliyev məscidləri bağlayır. İlham Əliyev onu, baxdın ki, bunlar hakimiyyət çevriş edir. Bunların məsələsi, bunlar hakimiyyəti devirməkdir. Və bu, onların fikri deyil ki, İrandır. İran var gücü ilə Azərbaycan hakimiyyətini devirmək istəyir. Və bu gün hər əlinə fürsət düşsə, bu hakimiyyəti devirəcək. Və siz təsəvvür eləyin ki, əgər bir İslam meyilli və bugünkü Azərbaycanda çoxdurlar, mən onu da deyim, vaxtınızı çoxalmıram. İslam meyilli. Xoşdur, Cavad Bey, çox maraqlı söhbətdir. İnanın. Əgər bunlar hakimiyyətə gələr, ki, bugün biz görürük ki, bütün o dindarları yığırlar başlarına, yəni deyir, nəyin bahasını olur olsun, tək bu hakimiyyəti yığar. Gedib onlardan əli bir olublar. Bilirsiniz, Lobnan niyə o gündədir? Elə məhz İranın bu dəstəyi ilə. İndi Lobnanda məclis heç bir iş görə bilmir. Çünki Hizbullah oturub orada. İcazə vermir, qoymur. Gedin İraqda. Hizbullahlar girib oturub məclisdə icazə vermir, heç görə bilmir. Baxın, inkişaf yoxdur. Bunlar öz İranı pulu ilə, hamısı da İran pul buraxıb, onları çıxardı bu parlamanda oturdu. Sabahları gələcəklər, İslam yönlü də deyilir, şuubiləri. Gələcəklər, səs vermə, əgər demokratik səs verə olacaq, sayları az deyil. Oturdacaq məclisə, yavaş-yavaş. İran birdən-bir o günə düşmədi ki. İran addım-addım, Xumeyni gələndə tamam yalan sözlərlə gəldi. Hər şeyi yalan danışdı. Sonra dediklərin hamısını da bir-bir dağındı. Videolar var, mən ara sıra onu qoyuram, tərcümə eləyirəm insanlar öz səsi ilə, görürlər. Adam elmi kökündən danır, demokrasini kökündən danır. Adam yəni deyir ki, siz İslamdan danışanda, siz deyir ki, İslamın təkcə sülh tərəfini danışırsınız. İslam öldürür, İslam kəsir, İslam baş kəsir. Niyə bununla danışmırsınız? Yəni bu formada bunlar elə böyük. Gəlib oturacaqlar Azərbaycanda, parlamanda və Azərbaycanı 2 ilə, 3 ilə İraq kimi daxili savaş, Suriya kimi daxili savaş məhv eləyib qoyacaqlar oraya.